Akşamın xeyir ay haber usta. Yorulmayasan qadan alın. Bu nədir yenə piçəlik sən? Gəlin qaydalar. Ay Rövşən bax. Boyuna bax Rövşən. Boy. Boy. Ona bak mənim. Kim bilsin onu ona bak. Ona bak. Belə bak. Gördün Rövşən. Bak indi. Qazanlar var. Bu biri boyuna bak Rövşən. Bu nədir? Bu da öz şirəsindədir. Şirəli boyundu ha. Biri biləsən. Bəli. Topqa biri şirəli. Rövşən bu şirəli daradır. Qıtqı qanı. Hazır yeməklərin çox satılır. Bu çomka da var. Eşit olsun qadan alım. Bu bizdə nə göbələ boklet mi? Yeni yemək. Bəli. Uş hissə vermiş dala. Görürəm oraya nəsə. Mişlər zahəti bizim göynə yeməklərdə. Yeməklərdə. Bir müşküyə var Röşəm. Satıq deyin qabın deyil. Röşəm belə bax hələ. Yer yaşıldır başını örnək. Yaşıldır. Örnək. Vay bax çomka. Röşəm. Belə bax. Əmcə yalıyla, əmcə yalıya bax sapsar. Sapsar, yalıya. Yalıya bax ustanın yanında. Sizin işin danadı. Qaz əti, qaz. Qazın sezonu. Röşəm, yakında saxla. Qazan bir qaldırıcılar. Qaz əti bizim işin. Gördünə boyunda, bu işlər hamısı harada. Yalıya ustanın yanında. Ancaq. Eşk olsun, ürək.